Həqiqətən də balaca bir təsəllidir ki, Azərbaycan hakimiyyəti reallıq hissini tamam itirməyib və deməli ABŞ-dan gələn NATO sammitinə dəvəti geri çevirmədi. Azərbaycanın Xarici İşlər Naziri, Ermənistanın Xarici İşlər Naziri ilə birlikdə həmin sammitdə iştirak elədilər və ABŞ dövlət katibinin vasitəsiliyi ilə danışıqlar da apardılar. Bizim hörmətli izləyicilərimiz xatırlayarlar ki, mən bundan öncəki müsahibədə hələ Azərbaycan hakimiyyətinin rəsmi münasibəti bilinmirdi, amma demişdim ki, Azərbaycan yəqin ki, bu imkandan istifadə edib mütləq öz nümayəndəsini göndərəcək o sammitə. Yox deməyəcək. Çünki mən əvvəldən diqqətlə izləyən izləyicilərimiz bilir, o mövqeyi müdafiə edirəm ki, Azərbaycan hakimiyyəti nə qədər canı ilə, ruhu ilə bu avtoritar rejimlərdən yana olsa da, amma öz maraqlarını çox düşündüyünə görə, öz maraqlarına çox həssas yanaşdığına görə, o əlbəttə ki, qərb bloku ilə də körpüləri axıra qədər yandırmayacaq. Niyə görə? Çünki o başa düşür ki, qərb bloku ilə körpülərin yandırılmasının ağır nəticələri ola bilər. Ona görə də indi Azərbaycan hakimiyyəti necə bir siyasət apar? Azərbaycan hakimiyyəti bütün imkanları ilə, bütün maliyyə imkanları ilə, siyasi, diplomatik imkanları ilə, əlaqələri ilə çalışır ki, avtoritar rejimlərin klubunu dəstəkləsin. Rəğbəti oradadır, simpatiya oradadır, oranı gücləndirmək istəyir, ora üçün pul xərcləyir, ora üçün lobbiçilik edir. Amma eyni zamanda o biri ayağını qərb düşərgəsindən tamam çəkməyib. Deməli, ona görə Azərbaycan çox sərt açıqlamalar filan verdilər, sərt ritorik oldu, amma Avropa Şurasından çıxılmadı. İndi məlum olur ki, hətta seçkiləri müşahidə eləməyə, demək, ATƏT dəvət olunub, ATƏT-i nə qədər yıxıb sürgürdülər, ATƏT-i anti-Azərbaycan, deməli, forum adlandırırdılar. Amma yenə ATƏT-i dəvət edirlər. O da başqa bir dərd ki, ATƏT də durub gəlir. Deməli, bu həm də, bax, bu o məqsədlə edilir ki, körpülər yandırılmır. Qərbdə də bəziləri fikirləşir ki, onlar öz prinsiplərindən müəyyən qədər belə deyək, güzəşdə getsələr də, məsələn, ATƏT-in durub gəlib, nəticəsi öncədən bilinən seçkiləri müşahidə eləməyə gəlməsi müəyyən bir kompromisdir. Biz bunu mənfi qiymətləndiririk, səhv siyasətdir. Görüşəndə də deyirik, yenə də deyəcəyik. Amma bunun özü də həmin o kompromisin davamıdır ki, yaxşı, qoy Azərbaycan tamamilə qırılıb, gedib Belarusun, Şimali Koreyanın biri olmasın. Başa düşürlər ki, ruhən oradadır, maddi baxımdan oradadır. Amma heç olmasa rəsmi səviyyədə Azərbaycan gedib həmin dövlətlərdən birinə çevrilməsin. Baxın, indi Azərbaycan Xarici İşlər Nazirinin Vaşinqtona göndərilməsi də İlham Əliyev tərəfindən bu sammit zamanı həmin o sonuncu körpüləri qoruyub saxlamaq məqsədi ilə gedilir. Çünki Azərbaycan hakimiyyəti başa düşür ki, bir mənalı şəkildə anti-qərb blokuna düşsə, baxın, NATO-nun sənədlərində hansı ölkələrin adı keçirdi? Daha ki, Rusiya, Çin, İran, Şimali Koreya. İndi Azərbaycan adını oraya yazdırmaq istəmir. Çünki adın oraya yazılmağı həm də növbəti sanksiyaların hədəfi olmaq deməkdir. Azərbaycan rəhbərliyi onu başa düşür. Onu başa düşür, ona görə də öz xaricdəki gizlətdiyi varidatı qoruyub saxlamaqdan ötürü və daha ağır sanksiyalara məruz qalmamaqdan ötürü belə manevrlər eləyir və o manevrlərlə özünü həm də, belə deyək də, dünya üçün diyaloq tərəfdaşı kimi saxlayır. Yəni, Azərbaycan hakimiyyətinə əlavə müəyyən bir üstünlük verir ki, baxmayaraq ki, bütün imkanlarının 80-90%-ni anti-qərb blokunu möhkəmləndirməyə sərf eləyir hər vasitə ilə, amma hər halda qərb liderləri də onlarla diyaloq içindədir. Tamamilə onlarla münasibətlər kəsilməyib. Bax, buna nail olmaqdan ötürü vaxtaşırı belə addımlar İlham Əliyev tərəfindən atılır ki, o diyaloq körpüsü saxlanılsın. ABŞ və digər qərb ölkələri də bundan istifadə edirlər o mənada ki, məsələn, Azərbaycanın üzərində təsirləri olsun ki, yeni bir müharibənin qarşısı alınsın. Və bunu etiraf edək ki, faktiki yeni bir Rusiyanın sifariş elədiyi 3-cü Azərbaycan-Ermənistan müharibəsinin qarşısını faktiki qərb alır. Bunu biz açıq şəkildə bilməliyik ki, əgər qərbin müdaxiləsi olmasaydı, onların təzyiqləri olmasaydı, yəqin ki, Rusiya rəhbərliyi Azərbaycanla Ermənistanı daha bir dəfə də savaşdıracaqdılar və onun nəticələrinin necə olacağını da biz danışmışıq sizinlə. Bilirsiniz ki, Azərbaycan üçün də hansı faciələr gətirib çıxara bilərdi. Yəni,
Qərbin də özünə görə arqumentləri var. Onlar hesab edirlər ki, bu son körpüləri dağıtmamaq Azərbaycan xalqının da maraqlarına uyğundur. Çox şeyə nail ola bilmirlərsə də, məsələn, Azərbaycanda demokratik islahatların önünü açmağa kömək edə bilmirlər, məhbusların azad edilməsinə hələlik nail ola bilməyiblər, demokratik seçkilərə nail ola bilməyiblər, amma onlar da bununla özlərinə təsəlli verirlər ki, heç olmasa Rusiyanın Cənubi Qafqazda yeni bir savaş başlatmasının qabağını alırıq. Və ona görə də yer gəlmişkən, demək, Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri ilə görüşdən sonra ABŞ dövlət katibi çox optimist açıqlama verdi ki, bu iki dövlət sülhə çox yaxındırlar. Yəqin ki, belə də deyiblər Azərbaycanın xarici işlər naziri və Ermənistanın xarici işlər naziri. Amma açığı, mən yaxın vaxtda sülh danışıqlarına müsbət mənada nöqtə qoyulacağı, sazişin imzalanacağı və bu işin bitəcəyini gözləmirəm. Çünki həmin vaxt bu sizə izah elədiyim, körpüləri yandırmamaq, amma ruhən avtoritarlar klubunun yanında olub oran gücləndirmək siyasətinə sərf edir ki, bu sülh danışıqları da rezin kimi uzansın. Bitməsin bu danışıqlar. Çünki bu sülh danışıqlarının gündəmdə qalmağı Azərbaycan hökumətinin sığortasıdır ki, onunla dialoq bitməyəcək. Bax, bu sığortanı əldən verməməkdən ötürü, İndi onlar bu sülh danışıqları ilə bağlı ara bir məsələn münasibətləri çorlayacaqlar, sonra təzədən düzəldəcəklər, bu görüşə getməyəcəklər, o bir görüşə gedəcəklər və bu qaydada prosesi uzatmağı hədəfləyiblər. Amma görünür ki, mən inanmıram ki, qərb liderləri də çox sadə lövdülər. Görünür ki, onlar da ona görə bu siyasəti davam elətdirirlər ki, onlar ümidvardırlar ki, hal-hazırda qərbdə qəbul edilən qərarlar dünyanın qlobal avtoritarlar klubuna ağır zərbələr olacaq və o vaxta qədər əsas taktiki məqsəd Cənubi Qafqazda yeni bir savaşın qarşısını almaqdır. Mümkün olduqca Azərbaycan hakimiyyətini daha da iri miqyaslı repressiyalardan çəkindirməkdir. Amma dünyadakı o qüvvələr nisbəti dəyişdikcə, xüsusilə də Azərbaycanın himayəsinə sığındığı Rusiyanın hərbi imkanları zəiflədikcə, Rusiya hərbi məğlubiyyətə yaxınlaşdıqca Rusiyaya sığınan bütün avtoritar rejimlərin də ritorikası da, praktik addımları da dəyişəcək. Ona görə də əlbəttə ki, bizi narahat eləməlidir Azərbaycanın belə bir yolu tutmağı, amma onu da bilməli ki, bunların hamısı taktiki xarakterlidir. Uzun müddətli nəticə olmayacaq. Baxın, biraz əvvəl mən iqtisadiyyatların arasında müqayisə apardım, hərbi güc arasında müqayisə apardım. Azərbaycan labüdən məğlub olacaq tərəfi çox təəssüf ki, seçir. Azərbaycan demək də biraz düzgün deyil. Azərbaycanın adından bir nəfər seçir. Bugün Azərbaycanın heç yerdə Azərbaycandan heç kim heç nə soruşmur. İlham Əliyev hamımızın adəzindən bu seçimləri eləyir. İndiyə qədər etdiyi seçimlərin hamısı Azərbaycanın milli maraqlarına ziddir. Amma xoşbəxtlikdən dünyanın taleyi təşə Azərbaycan hakimiyyətinin seçimlərindən asılı deyil. Ona görə də hələlik elə bizim üçün də uyğundur ki, Azərbaycan hakimiyyəti dünyanın o demokratik kəsimi ilə son körpüləri də yandırmır. Onlar da bu körpülərdən Azərbaycan xalqının daha böyük bəlalardan xilası üçün istifadə eləmək istəyirlər.